Qələm surəsinin son 2 ayəsini nəzərə gözləməyə qarşı oxumaq olarmı? Bilmirəm, o barədə xas dəlil gəlib, gəlməyib. Ancaq belə ümumən gözləymədir, sehirdir, həsəddir. Bütün Quran ayələrini oxuya bilərsən. Bütün Quran ayələrini oxuya bilərsən. Heç bir fərq qoymadan, bu bir. Və ikincisi də, bu barədə Quran və sünnədə xas nə ayələr və ya surələr gəlibsə və ya sünnədə hansı dualar gəlibsə, bir də o duaları eləmək daha əfsəldir. Amma belə ümumən Qurandan istədiyin ayəni oxuya bilərsən. Məsələn, sahabələrdən birini əqrəb sancmışdı və sahabə o əqrəbin zəhərini nə ilə müalicə eləyir? Fatihə surasını oxumaqla, Fatihəni. Və o, bu barədə Allah Rasulundan heç nə öyrənməmişdi. Fəqət daima namazda oxuduğu surə olduğuna görə, daima oxunan surə olduğuna görə, həmin surə nə? Müalicə edir və əqrəbin zəhəri kişiyə təsir etmir. Və sonra Allah Rasul deyir ki, yəni sən hardan bildin ki, bunu oxumaq lazım deyə yox. Aydındır, bu hədis dəlildir ki, bu sahabə o elmi, o əməli Allah Rasulundan götürməmişdi. İctihad etmişdi, Qurandan bir surəni, Fatihəni götürmüşdü və oxumuşdu. Və Quran ayələri belədir, hamısı şəfadır. İxlasla.com saytı tərəfindən təqdim olundu.